Mən Laçın avtobazada işləmişəm. O maşını da Laçından gətirmişəm. Dün mənlə gələn yoldaşlarımın o maşını heç kim saxlamayıb bəlkə də. Mən onu yadigar kimi saxlamışam ki, torpaqlar alınanda əhd eləmişəm, onu aparam ora, Laçına. Elə hər gecədə yuxumda görürəm ki, mən Laçın rayonundayım, bu maşını işlədirəm. Həqiqə də doğrudan da bax, bu gecədə görmüşəm yuxuda ki, Laçındayım. 65 yaşlı Rəhman İsayev Laçına bu yük maşını ilə qayıdacaq. O 28 il əvvəl ailəsini Laçından bu maşınla çıxarıb. Bu maşın uzun müddətdir ki işləmir. Mənim malım da var, qoyunum da var. Satıb bunu təkərlərin, hər bir şeyin alıb altına vurub, arzum oldu ki, gedəm Laçına. Dün orada olan işlər hamı gözümün qabağında canlanıb saat. Ki mən qayıdam o vətənə gedəm. Cığırları, yolları, hamısı gözümün qabağındadır. İndi təsəvvür edirəm ki, dünən oturub özüm fikirləşirəm ki, mən buradan Ağdamdan hardan getməliyəm, hardan çıxmalıyam, hansı yoldan getməliyəm ki, gedəm çıxam Laçına. Amma arzum odur ki, mənim 65 yaşım var, çox yaşlı. Özüm də xəstə olmuşam, ürək əməliyyat keçmişəm, 5 damarımı dəyişiblər. Amma ona baxmayaraq özümü oğlan kimi hiss edirəm ki, torpaq alınanda ruhlanmışam. Elə bir ki, o bədəmdə olan xəstəliklər hamısı çıxıbdır. Nədir? Mən öz torpağıma, öz vətənimə gedəm. Mənim planım odur ki, gedəm öz torpağıma, öz yerimə, özüm-özümə xidmət eləyəm, ev tikəm, balalarımı, nəvələrimi yığan başıma. Mən oradan 4 evladım vardı, indi 8 nəvəm var mənim indi. O atriyatı, o qoşunu yığam, yanımda aparam o torpağıma. Fəlaşının həsrətindən ölürdümü, arzularıma çatmışam. Ay aydan, çıx çölə, nənən saat dürmək versin. Dürmək bükürəm, bax dağlarda həmişə belə. Uşaqlar qoyun növbatına gedirdi, çörəyi isidirdik, düyürməyi belə püküf, qəzet, o vaxtı qəzet var idi. Qəzetin arasına püküf qoyduq, uşaq dürmək yeyirdi. İndi da o zamanlar getdi, yenə qaydayacaq o zamanı, o gözəl zamaniyə. O gözəl zamaniyə Allah bizi yenə də qaytarıb görər, inşallah. Rəhman Sayıvın bacısı Nuridə Abdullayeva da Laçının Azərbaycana geri qaytarılmasının rəsmi elan ediləcəyi günə xüsusi hazırlaşıb. Laçından gətirdiyim uşağı yadigar gətirib saxlayıram. Deyirəm, qoy elimdən, obamdan, vətənimdən yadigar olsun. Yenə qayıdıb Laçına, bunu başım örtəyəcəm. Bax, bu parçalar dağların parçalarıdır. Bir tək gələrimin izində yadigar kimi saxlayıram. Bütün bu izlər hamı dağların izidir. Laçının adını çəkirdilər ki, Laçın alındı. O xələtə onda gir, çölə çıxacağım, onda baxasan. Bax, arzularım görünə böyük arzularım varmış. Nuridə Abdullayeva və onun qardaşı ailələri ilə birgə hazırda Bərdənin Qaradağlı kəndində məskunlaşıblar. O burada özünə yenidən güzəran qurub, ev eşik düzəldib. Bərdə onun üçün doğmalaşsa da, o yenə də Laçına qayıtmağa tələsir. Təzdən orada bir ocaq qalıyam, bir tüski çıxardam. Çıxam çölə baxam ki, bura bir tüski yayıldı. Ocağımdan, peç qalıyam, ocaq çıxıyor ondan. Tüskilər çıxar, mən ona baxam. Hamı yığıla başımıza, qardaş, bacı. Əmi, dayı, evlatda qalanlar hamı yığıla başıma, deyən vətənə gəlmişik, vətənimizə gəldik. Yaz açılə, qırpığım yığam, kətə salam, nə bilim, doyğa pişirəm, şey o pencərlardan, təbii pencərlardan yığam, təbii. O dağların daşlarının arasında bitən pencərlardan yığam, doyğa pişirəm. Xocalıdan Laçına gəlin köçən Gülçəhrə Şükürova da Laçında yeni həyatının necə olacağını indidən planlaşdırıb. Mən prezidentdən torpaq azad olandan sonra heç nə istəmək istəmirəm. Ona yük olmaq istəmirəm. İstəyirəm ki, orada durujba ilə o qocalan odunlardan doğrayaq. Özümüzə gücümüz çatan, o daxalan.